Biləsuvarda dənlik qarğıdalı biçinlə başlanılıb. Rayon üçün ənənəvi olmayan bu bitkiyə son 2 ildə böyük maraq var. Və bu il təsərrüfatlarda yazlıq və təkrar əkinlər üzrə ümumilikdə 1900 hektara yaxın qarğıdalı əkilib. Bu ilki yay mövsümünün quraq keçməsi ilə suvarmada yaranan ciddi problemlər vegetasiya müddətində digər əkinlər kimi qarğıdalı bitkisinə də təsirsiz ötüşmədi. Təkrar əkinlərdə isə bu özünü daha qabarıq göstərdi. Əkilən 100 hektarlarla qarğıdalı sahəsi susuzluqdan məhv olmaq təhlükəsi ilə üz-üzə qaldı. Dövlət başçısının belə həssas dönəmdə bu sahəyə ciddi reaksiyasından sonra atılan zəruri addımlar təsərrüfat sahələrində yenidən canlanmaya səbəb oldu. Artıq bir neçə gündür ki, biçininə başlanılan dənlik qarğıdalı sahələri bu il rayonda yaradılan Yaşıl Ada Aqroparkında 2 dəfəyə dək artırılıb. Orta məhsuldarlığın 10 tondan 12-14 tona qədər yüksəlməsi də bu sahədə aparılan düzgün və səmərəli işin nəticəsidir. Bu qarğıdalını aprelin sonlarında ektik. Gerekli olan hizmetleri yaptık, gübresini attık, yemlemesini yaptık. Özellikle 2 defa ara sürümünü yaptık, sulamasını yaptık, dermanlamasını yaptık, kurda karşı olan dermanlarını yaptık. Ve indi de 13-14 ton hektara biçerek. 2 gündür başlamışız biçine. Əkdiyimiz qarğıdalı sortu, pioneer sortudur. 100-120 sentiner məhsulları gözləyirik. Keçənləri 200 hektar əkmişdik pioneer sortu. Bu illəri hal-hazırda 500 hektara yaxın çatdırmışıq. Gələnləri bizim fikrimiz bunu 1000 hektara çatdırmaqdır. Biləsuvar rayonunda qarğıdalı az əkilsə də belə, biz ilbəil bu qarğıdalı inkişafın davam etdirəcək Biləsuvar rayonunda. Hər il olduğu kimi bu ildə əkinlər yeni toxum materialları və becərmə texnologiyaları müəssisəsində sınaqdan keçirilib. Aparılan sınaq əkinlərində ənənəvi olaraq istifadə edilən hibrid toxumları ilə yanaşı, digər istehsalçıların toxumlarından da istifadə edilir. Havaların əlverişli keçməsi dənlik qarğıdalı sahələrində də biçin üçün mümbit şərait yaradıb. Hazırda sahələrdən tədarük olunan bol məhsul aidiyyəti üzrə emal müəssisələrinə göndərilir. Və burada heyvandarlıq və quşçuluq sahələrində yemləmə məqsədi ilə təxminən 5-6 hatta yüksək keyfiyyətli məhsul istehsal olunur. Biləsuvar Dövlət Aqrar İnkişaf Mərkəzindən verilən məlumata görə yetişkənlik dövrü başa çatan sahələrdə biçin işləri oktyabr ayına kimi davam etdiriləcək. Qeyd edək ki, bu il rayonda 850 hektar yazlıq, 1032 hektar sahədə isə təkrar qarğıdalı əkin aparılıb. Eyüb Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.